Azərbaycan Respublikasının prezidenti İlham Əliyev martın 15-də Serbiya Respublikası prezidentin iqtisadi məsələlər üzrə müsahibə Xanım Biserka Jeftimiyevic Drinjakovic iqtisadi və regional inkişaf naziri Niboča Cirici qəbul edib. Xanım Biserka Jeftimiyevic Drinjakovic Serb prezidenti Boris Tadiçin salamlarını dövlətimizin başçısına çatdırdı. O dedi ki, Serb prezidenti Azərbaycanın şərqi Avropa və Balkan regionunda yürütdüyü konstruktiv siyasətə görə prezident İlham Əliyevə minnətdarlığını bildirir. Serb prezidentinin Bakı və Azərbaycan prezidentinin Belgradda səfərlərinin əlaqələrimizin daha da genişləndirilməsi baxımından faydalı olduğunu deyən qonaq, əməkdaşlığımızın möhkəmləndirilməsi yüksək səviyyəli qarşılıqlı səfərlərin önəmini qeyd etdi. Sırbiyə prezidenti Boris Stadişlə keçirdiyi görüşlərin məmnunluqla xatırlayan dövlətimizin başçısı ölkələrimiz arasında iki tərəfli əlaqələrin inkişafında bu görüşlərin vacib rol oynadığını dedi. Prezident İlham Əliyev Azərbaycan ilə Sırbiyə arasında əlaqələrin tərəfdaşlıq səviyyəsindən yüksəldiyini vurğuladı. Dövlətimizin başçısı iqtisadi sahədə də əlaqələrimizin genişləndirilməsi üçün yaxşı imkanların olduğunu bildirdi. Prezident İlham Əliyev Sırbiyə prezidenti Boris Stadişin salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamları onların serbest dövlətinin başçısına çatdırmaq xahiş etdi.